Növbəti sürjetimizin qəhrəmanları nənələrinin yerini dar edən 3 yaşlı üçəmlərdir. Bəli, düz eşitdiniz. 3 körpə qızcığazın 56 yaşlı nənələri və 85 yaşlı ulu nənələri deyirlər ki, artıq onların qayğısını çəkməkdən təngə gəliblər. Təəssüf və təəccüb doğuran bu həyat hekayəsi daha ətraflı növbəti reportajımızda. Xədicə, Xatirə və Fəridə. 3 yaşında olan bu balaca qızcığazlar üçəmdirlər. 2018-ci ilin aprelin 26-sı Hacıqabılın Qubalı Balı olan kəndində dünyaya gəliblər. Dünyanın qayğılarından xəbəri olmayan bu körpələrin günü bir-biri ilə oynamaqla, bir qismət çörək yeməklə, yatmaq və analarına sığınmaqla keçir. Əslində, adi uşağın yaşadığı bir gün kimi. Onların ən böyük ehtiyacı isə qayğı və nəvazişdir. Amma təəssüf ki, bugün onlar dünyaya gəlib böyüdükləri ailənin doğmalarının yerini dar edirlər desək, yanılmarıq. Üçəmlərin atası, 26 yaşlı Ceyhun Əliyev verilişimizin qaynar xəttinə müraciət edərək, heç bir yerdə işləmədiyini, 3 qız övladını böyütməkdə çətinlik çəkdiyini və hətta onlarla birlikdə küçədə qaldığını yazmışdı. Amma çəkiliş yerinə gəldikdə məsələnin əslində nə yerdə olduğunu öyrənib, böyük təəccüb hissi keçirdik. Gördüyünüz bu uşaqlar Hacıqabıl rayonu Qubalı Baloğlan kənd sakini Əliyev Ceyhunun üçəm övladlarıdır. Onların 3 yaşları var. Ceyhun Əliyev verilişimizin qaynar xəttinə müraciət edərək övladlarını saxlaya bilməməsindən şikayət edirdi. Məhz bu səbəbdən də biz Ceyhun Əliyevin yaşadığı ünvana yollandıq. Yəni Hacıqabıl rayonunun Qubalı Baloğlan kəndinə. Və elə uşaqların özü ilə də burada tanış olduq. Amma məsələ tamam fərqlidir və Ceyhun Əliyevin üzləşdiyi problemi öyrənəndə təəccüblə qarşıladıq o problemi. 26 yaşlı valideynləri bugün 3 yaşlı 3 körpələri ilə birlikdə heç də küçədə qalmayıblar. Onlar böyük və geniş həyəti olan evdə yaşayırlar. Düzdür, evin şəraiti o qədər də ürək açan olmasa da, reallıq ondan ibarətdir ki, gənc ailə bu evin darvazasından kənarda qalmır. Amma qalmaq ehtimalı var. Belə ki, üçəmlərin ata-nənəsi ailənin bu evdə yaşamağına narazılıq edir. Səbəb, sözü gedən bu evi digər oğluna vəsiyyət etməsidir. 56 yaşlı Xatirə xanım deyir ki, oğlunu və onun ailəsinin qayğısını artıq yetərincə çəkib. İndən belə ailə başçısı özü ailəsini saxlayıb. Onları ev eşiklə təmin etməlidir. 4 ildir mən zəhmət çəkib saxlayıram bunları. Ancaq indi elədir ki, gücüm çatmayır. İndi saxlamağa mənim yoxdur gücü. Mən də istəyirəm ki, bunlar bir kömək əlində... Dövlət kömək eləsin, yəni bir tərəfə çıxar, onun da uşağı var. Yenə də kömək eləyərəm. Özüm nə gücüm çatır, kömək eləyərəm. Saxlamağa kömək eləyərəm. Ancaq ki, bu şəraitə görə saxlaya bilmirəm. Ancaq bir evin içində əmələ gəlmir, olmuyor. Kim kimlə yola gedir? İki qardaşlar, nə bilim, o da işləyir, gəlir işdən yorğun arğın, uşaqlar səs salır. Ev kiçik qardaşımın olduğuna görə mənim yaşayış yerim yoxdur. Ev ona qalıb, mənə də deyir ki, çıxmalısan da evdə. Belə. Siz nə deyirsiniz bəs? Çıxmağa da şey, yerim yoxdur mənim. Evin daha bir sakini Xatirə xanımın anası. 85 yaşlı Seyidzadə nənə də nəvəsi Ceyhunun ailəsinin bu evdə yaşamasından narazılıq elədi. 8 ildir yataq xəstəsi olan bu ağbirçək xanım deyir ki, aldığı 160 manatlıq təqaüd onun müalicə dərmanlarına güclə yetir. 4 ildir ki, o təqaüdünün böyük bir hissəsini nəticələrini yeməyinə xərcləyir. Amma artıq yetər. 8 ildir yataq xəstəsi yəmə. 8 ilin 5 ildə bu gəlin gəlib. 1 il özün saxlamışam, 4 ildə ərim balaları. Daha saxlamağa mümkünüm yoxdur. Yoxdur mümkünüm. And olsun Allah, havala. Havala mənim dərbanımdır. Mən mümkünəli, bu qısmı sürcə mənim balam. Gözü bıraq var mənə. Ağlaşmayla, qırğınla. Amma indi də deyirsiniz ki, bugünə qədər eləmişsiniz, daha eləməyəsiniz. Eləməyəcəm daha. Niyə? Bəs axı deyirsiniz, çox istəyirsiniz onu. Bəs nə qanım, qızım, eləyə bilmirəm axı. Qurban olum sənə. Daha gözüm, bana mənim daha bədənim yoxdur. O da mənim axirət dünya balam. Böyük adam can yiyirlər. O da mənim balamdır. Allah haqqı çatır. Ağzım var, mənim bədənim yoxdur da. 5 ay, 1 ay. Nə varsa mənim qoğam var. Eləmişəm.
Ağzımdan seni çıxacağım. Sən qovmamsan, mən için getmeyeceğim. Biz onsuz da hamımız elə böyümüşük. Büyüklər ki, valideyim özü yeməz, övladına nəfəsini yedizdirər. Yedizdirmişəm. İndi kızınız deyir ki, daha onları istəmir saxlamağa. İstəmirəm saxlamağa. Yəni siz razı olarsınız ki, sabah qapıları bağlasınlar, çıxın gedin həyətdə yaşayın. Küçədə, bacada bir yiyin. Yıxılan vaxtında razı olarsınız. Nəğalim qızım. Neyinim? Xatirə xanımdan evin arxasındakı böyük həyət yanı sahəni də soruşduq. Axı, hər bir kənd sakini bu ərazini becərib, meyvədən, tərəvəzdən əkib ailəsini dolandıra bilər. Amma sahəni kol-kos basıb. Səbəbi isə suvarma suyunun olmaması və ailənin içməli su ehtiyacını güclə ödəməsidir. Ürək ağrısı ilə dinlədiyimiz bu qəribə ailə məişət problemini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fonduna ünvanladıq. Qurumun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili bildirdi ki, Ceyhun Əliyevin ünvanlı dövlət sosial yardımı almaq hüququ var. Bunun üçün o, elektron qaydada müraciət etməlidir. Ünvanlı dövlət sosial yardım almaq istəyən Hacıqabul rayonu Qubalı Oğlan kənd sakini Əliyev Ceyhun Oktay oğlunun ailəsi 5 nəfərdən ibarətdir. 3 övladı az yaşlı olduğu üçün həyat yoldaşı işləmir və ona qulluq edir. Ceyhun Əliyev isə tikintidə işləyir və rəsmi əmək haqqı 400 manatdır. Hazırda ailə aylıq kirayə haqqı 100 manat olan evdə yaşadığını bildirir. Kirayədə qaldıqları evin kommunal xərclərini də Ceyhun Əliyev ödəyir. Vətəndaşın dediyi kimi bu günə kimi ünvanlı dövlət sosial yardım almaq üçün rəsmi qaydada müraciət etməyib. Vətəndaş ünvanlı dövlət sosial yardımı ilə bağlı elektron qaydada müraciət edərsə, ailənin ünvanlı dövlət sosial yardım almaq hüququnun yaranıb-yaranmamasına baxılacaq. Belə, gördüklərimizi, müşahidə etdiklərimizi və çəkdiklərimizi sizinlə bölüşdük. Ümid edək ki, ailə ünvanlı sosial yardım ala biləcək və onun başçısı balalarını istədiyi kimi böyüdə bilmək üçün daim iş başında olacaq. Amma bunlar sonranın işidir. İndilik isə böyüyündən kiçiyinə kimi onların bilməli olduğu bir həqiqət var. Bu gözəl balaları onlara bəxş edən Allah hansısa bir yolla ruzilərini də yetirəcək. Amma o ruzini lazımsız yerlərə yox, haqqı çatan balalara yönəltmək, onlar üçün xərcləmək artıq ailə başçısının məsuliyyətidir.